deyəndə ki, biz uşaq pulu vermirik ki, təbii artım dayansın. Bu həm də vətəndaşların, bilirsiniz, bir neçə təbii hüququ var, onun da bir nəsil vermək hüququdur. Açıq-açığına Azərbaycan vətəndaşlarının nəsil vermə təbii hüququna qəsd. Bu sözləri Kanal 13-ə müsahibəsində Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib, partiya sədri Sahil Babayevin uşaq pulunun verilməməsi barədə bəyanatının ən azı 3 beynəlxalq hüquq normalarının pozulması kimi qiymətləndirib və əlavə edib ki, əhalinin artımının qarşısını almaq bir genosid siyasətidir. Buna görə də baş prokuror təcili olaraq Sahil Babayev haqqında cinayət təqibi başlamalıdır. Sahil Babayevin bu çıxışı 3 beynəlxalq hüququn normalarının gövü sürətdə pozulmazdır. Biri genosid haqqında Birləşmiş Millətlər Təşkilatının ümumi qətnaməsinin 6-cı bəndinin pozulmasıdır. Həmin bəddə deyir ki, ölkə əhalisi hər hansı bir qrupun sayının artırılmasına qarşı, təbii artırılmasına qarşı yönəlmiş sosial-iqtisadi siyasət genosiddir. Yəni, Sahil Babayev deyir ki, biz Azərbaycan xalqının artmasının qarşısını almaq üçün uşaq pulu vermirik. Bu deməkdir ki, açıq şəkildə etiraf edir ki, Azərbaycan xalqına qarşı genosid siyasəti aparır. İkincisi, bu beynəlxalq uşaq konvensiyasına ziddir. Həmin konvensiyaya görə bu konvensiyaya qoşulan bütün dövlətlər öz ərazisindəki uşaqların hamısına yönəlik sosial siyasət həyata keçirməlidir. Uşaq pulu verilməlidir, paltar verilməlidir, yemək verilməlidir, məktəb ləvazimatı verilməlidir və onların hətta ali təhsil almasına belə dövlət qayğı göstərməlidir. Üçüncü tərəfdən, bu həm də uşaqların ölkə qanunları ilə müdafiə olunan hüquqlarının gövü sürətdə pozulmasıdır. Yəni, hansı istiqamətdə istəyirsə bu prosesə yanaşın, bu sosial müəmmədir. Və ən vacibi isə, o deyəndə ki, biz uşaq pulu vermirik ki, təbii artım dayansın. Bu həm də vətəndaşların, bilirsiniz, bir neçə təbii hüququ var, onun da bir nəsil vermək hüququdur. Açıq-açığına Azərbaycan vətəndaşlarının nəsil vermə təbii hüququna qəsd. Bu həm də digər tərəfdən İslam dininə ziddir. Baxın, bizim dinimiz 1500 il bundan qabaq uşaq ölümünü, qız uşaqlarını diri-diri bastırmasını iddiam eləyib ki, bu qız uşaqlarının yaşamasına mane olmayın. Bugün isə bəzi ölkələrdə abortu cinayət hesab edirlər və bunu insanlığa qarşı qəsd hesab edirlər. Bunlar isə biraz da irəli gedib, ümumiyyətlə, uşaqların belə deyək, dünyaya gəlməsini qarşısını almaq üçün elə bir ağır sosial-iqtisadi şərait yaratmaq istəyir ki, heç kəs uşaq dünyaya gətirməz. Deməli, insanların, Azərbaycan vətəndaşlarının nəsil vermə hüququ pozulur, uşaqlar haqqında beynəlxalq konvensiya boşulur və genosid haqqında konvensiya şərtlərinə uyğun siyasət aparılır. Respublika prokuroru dərhal cinayət işi qaldırmalıdır. Sahib Babayevin həmin bəyanatı əsasında ona qarşı ona və bu uşaq pulunu verməyənlərə qarşı Azərbaycan xalqına genosid törətməsi ilə bağlı tədqiqat başlanmalıdır. Baxın, bu adamın uşaq pulunun verilməməsi ilə bağlı arqumentlərin hər biri bir cinayət əməli kimi meydana çıxır. Sən uşaq pulu verməklə tutaq ki, yeni uşaqların doğulmasını stimullaşırsan. Bəs doğulmuş uşaqlar necə böyüyəcək? Bugün 600 mindən artıq işsiz var. Onların ailəsində uşaqlar bəs necə böyüyəcək? Və yaxud da insanların çoxu 30-40 yaşına çatıb, evi yox, eşiyi yox, uşaq dünyaya gətirə bilmir, çünki gətirəcək uşağı saxlaya bilməyəcək. Və bugün, bilirsiniz, siyasətdə ölkənin ərazisi və əhalisi siyasətdə, dövlət siyasətinin ən mühüm siyasi vasitələri hesab olunur. O cümlədən əhalinin sayı belə bir vasitədir. Azərbaycan əhalisinin artımı kimə mane olur? Nəyə görə bugün Azərbaycanda əhalinin artması Sahil Babayevi narahat edir? Ən əsas suallardan biri budur. Bu suala cavab tapmalıyıq. Və təbii ki, bütün dünyada ətrafımızda, bütün ölkə, hətta İranda belə əhali artımı təşviq olunur. Qardaş, Türkiyədə ən azı 4-5 uşağın tutaq ki, ailələrdə olması təşviq olunur. Rusiyada qeyri-adi dərəcədə artıma dövlət pul ayırır, ev verir, mənzil verir, pul verir və s. Avropada isə, bu barədə demirəm də, Avropada qeyri-adi dərəcədə bu uşaq hüquqları
təminat olur. Bir Azərbaycanda, baxın, hətta qonşu Ermənistanda, bizə düşmən olan Ermənistanda, bir neçə il bundan qabaq erməni kilsəsi məsələ qaldırmışdı ki, bu Azərbaycanlılar artırlar, biz azalırıq. Güya belə əlaqələndirmişdilər ki, onların iki arvad alırlar, hüquqları var. Ona gəlin, Hristiyan dininə zidd olsa da, Ermənistanda çox arvadlığa icazə verək, qoy ermənilərin sayı artsın. Vaxtı ilə 2. Dünya müharibəsində Hitler, Slavyan qızları ilə Alman oğlanlarına yeni bir nəslin yetişdirməsinin bağlı dövlət proqramı hazırlamış. Hətta Bormanın arvadı tələb edirdi ki, Borman yüzlərlə Slavyan qızlarına yaşayıb, yeni Alman oğlanları, ondan olan Alman oğlanları meydana gəlsin. Yəni, bu qədər dünyada hər bir xalq özünün artımının qayğısına qalır. Hər bir xalq özünün gənc nəslinin düzgün tərbiyə olunmasına, düzgün böyüməsində qayğı göstərir. Azərbaycanda bir nəfər özünü bilməz, nazir adlanan adam çıxıb, beynəlxalq hüququna qadağan olan genositin Azərbaycanda rəsm həyata keçirməsini elan edir. Baxın, bugün bizim əlimizdə statistika var. Azərbaycanda bundan əvvəlki 5 ildən, son 5 il arasında 150 min uşaq az doğur. Əksinə, 30% ölüm artıb uşaqların arasında. Fiziki inkişafdan qalan uşaqlarının sayı 10 min artıb. Demək olar ki, keçən il evlənənlərlə boşananların sayında boşanmaların sayı, evlənmələrin sayını keçib qabağa. Yəni, ailələrdə uşağı saxlamaq problemi var, iqtisadi problem. Ya uşaq dünyaya gətirmirsə, ailə uşaq olmadığından, uşaq ailəni birləşdirən əsas elementlərdən bir uşaq olmadığına görə ailələr dağılır və yaxud da uşaq var, uşağı saxlaya bilmir, ailədə konflikt yaranır və iqtisadi səviyyədə yenə ailə dağılır. Eləcə də uşaq ölümü ilə bağlı, uşaq xəstəliklə bağlı qeyri-adi dərəcədə artım var. Bizim Azərbaycanda uşaqlara qarşı elə bir siyasət aparılır ki, bizim gələcəyimiz sual altında. Azərbaycan xalqınca bu bir genosiddir. Bunu kim necə rəh vermək istəyirsin? Sahil Babayev öz dili ilə dedi ki, biz Azərbaycanda əhali artımını stimullaşdıra bilməliyik. Yəni, apardığımız siyasət əhali artımının qarşısını almağa məqsəd. Bu da beynəlxalq hüquqa görə genosiddir. Bundan artıq mən nə deməliyəm ki? Yəni, bu adam öz dili ilə deyir ki, biz Azərbaycan əhalisində qarşı genosid siyasət aparırıq. Belə çıxır ki, bu uşaq problemi yalnız sadə vətəndaşlarla bağlıdır. Bunlar istəsələr 10 dənə uşaq dünyaya gətirə bilərlər, amma sadə vətəndaşların nəsil vermə hüququ məhdudlaşmalıdır. Elə ondan odursa gəlin əhalini başdan ayağa kastrasiya eləyək də. Axtalıyaq, bütün kişiləri axtalıyaq. Bundan da canınız qutarsın, Azərbaycan xalqın kökü kəsilsin. Məsələn, sən özün ailəndəki uşaqların sayını tənzimləyibsən, sən niyə dünyaya uşaq gətiribsən?